امام متقیم من، رسول جانشینم من، امیر المؤمنینم من، ازم داماد پیغمبر. Çox adam var can atdı peyğəmbərin kürəkəni yola. Amma bu şans mənə çıxdı. Mənəm damadı peyğəmbər. Şücaətdə mənimlə bir nəfər yoxdur, hərif olsun. Mənəm davada şeiri haqq. Adımdır Heydəri Səfdər. Gəlib nitqə Hüseyn. Ərzə elədi canım sənə qurban. İmam Hüseyn dedi, ata, canım sənə qurban. Fəzilət məndə çoxdur, ey atam, ey siddiqi Əkbər. Peyğəmbər baxdı, buyurdu Əhmədi Muxtar, o dəm ey qəlbim arami. Peyğəmbər baxdı Hüseynə, Əlican gözdə mən soruşam, balam niyə bu sözü deyir? Hüseynim, hələ mənə babiyə bir izah elə. Buyurdu Əhmədi Muxtar, o dəmi qəlbim arami. Nə babətdən sən artıqsan bəyan et, ey gülü Əhməd. Üzü güldü Hüseynin, gəldi nitqə eylədi izhar. Huzuri Mustafayəm, ərzi qıldım, on şəhibi sən. Mənim bugün bayramlıq hədiyəm olsun möminlərə. Başqa əlimdə bir şeyim yoxdur. Mən daha sözlə gəlmişəm. Bayramlıq hədiyəm bu olsun. Peyğəmbər dedi, Hüseynim, necə oldu ki, sən atomdan artıq oldun? Dedi, ata, qoy izah eləyim. Baba, qoy izah eləyim. Üzün tutdu Peyğəmbərə İmam Hüseyn, baladın şahdı. Dedi, babacan, mənim sən tək babam vardı. Rəsuləllah, Nəbiyəllah. Baba, mənim sən tək babam vardı, Rəsuləllah, Nəbiyəllah. Atam da söyləsin, varmı belə cəddi, şəhi məhşər. Atam da desin, onun belə zəngin babası var. Yox, mənim zəngin babam var, ona görə mən atamdan artıqam. Yaxşı. Danışır ha Peyğəmbər, babası ilə danışır. Ay baba, atamdır. Parmağını uzatayım. O mübarək nurə. Atamdır Murtazam, salar idin damadı Peyğəmbər. Özü tək var atası, gərdəsün, ey şahı gərdun tərs. Mənim onun kimi atam var, onun özü kimi dədəsi var. Anamdır, gəlir, nənəmizin adı gəlir, anamızın adı gəlir. Ya İmam-ı Zəman ağa, anıva xatır bəlkə gələsən mövluda. Anamdır Fatimə, Zəhra ləqəb, xeyrən sakuniyə, Əli Murtəzayə Fatimə binti Əsəd madər. Mənim üçün qardaşımdır, müctəba ol mədəni hikmət. Mənim Həsən kimi qardaşım var. Atamın belə qardaşı var? Yox. Atamın belə qardaşı yoxdur. Mənim üçün qardaşımdır, müctəba ol mədəni hikmət. Onun qardaşları kimdir? Desin qoy, ey şəhi məhşər, bu sözlərdən gülümsündü. Fələhləndi Əli Mola və sonra gözləri doldu, töküb ruxsar əşkitəb. Buyurdu, eylədin təsdiq, can oğlum, indi sən artıqsan. Buyurdu, eylədin təsdiq, can oğlum, indi artıqsan. Və lakin qəlbimə bir yarə vurdu, bu şirin dillər.
İmam Zaman ağanı dəvət eləyirəm. Xani qər neməti bir sani ki irfana verib. Xani qər neməti bir sani ki irfana verib. Səsi Davuda verib. Mülkü Süleymana verib. Səbri Əyyuba verib. Hikməti Luqmana verib. Fikrim mənədir. Allah paylayıb hər peyğəmbərə bir cür. Bir də əvvəldən deyirəm, qoy fikrim mənə olsun. Bax, axırda nəticə alırıq. Xani qər niməti bir sani ki irfana verib. Səsi Davuda verib, mülkü Süleymana verib. Səbri Əyyuba verib, hikməti Luqmana verib. Hüsnü Ruxsari bəli, Yusif-i Kənana verib. Hamısın cəm elib, sahibə zamana verib. Arma! Ürəyiniz səsə təkrar eləməyimi? Eləyər ama. Can. Can, sən əmr elə, mən oxuyayım. Əmr elə. Mən Əli nökərinin nökəriyəm, aşığın nökəriyəm. Bundan Əli Mola zikri ilə Peyğəmbərin ürəyi inşad eləyək. Deyirəm də, öcək qardaşlarımızı həmişə Peyğəmbərdən oxuyur, İmam Əlidən oxumurlar. Baba, oxuyan belə olar, həm Peyğəmbərdən, həm İmam Əlidən. Xali Hər neməti bir salik irfana verib, səsi Davuda verib. Hə, bu qar, sən gülə vuruşu deyil, bəh. Davudun bir səsi var idi ki, quşlar tamaşa eləyirdi ona. Səsi Davuda verib, gözlər baxır bura, mülkü Süleymana verib, Səbri Əyyubə verib, hikməti Luqmana verib, gözəlliyi göyçəkliyi bəli, Yusif-i Kənana verib. Hamısın cəm eləyib, hamısın cəm eləyib, sahibə zəmana verib. Hamısın cəm eləyib, bə, ay sənə qurban, ay sənə qurban. Ay canıva qurban, bə. Hamısın cəm eləyib, sahibə zəmanəm verib. Əli fəsahət, Əli bəlağət, Əli kəramət mola. Əli rəşadət, Əli şücaət, Əli səxavət mola. Əli fəsahət, Əli bəlağət, Əli kəramət mola. Əli rəşadət, Əli şücaət, Əli səxavət mola. Ali Mola, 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 Ali Mola
Ali Alim. Ali Alim oğlum. Ali Ali. Ali Ali. Ali Ali. Ali Ali. Ali Ali. Ali. Bir de Ali Alim oğla. De senin dili var kurban. Koy dilin zikrelesin. Söze bak. Ali ey nicari eşk. Geçenler Üstad Gaffari buradaydı. Onun şiirini okuyorduk ha. O yad olsun bugün. Ali ey nicari eşk. Ali ey bahari eşk. İleyip di geyretin. Seni şehriyari eşk. Adın fenasın yan. Yemin fenasın yan. Meriden kebun ile kapımın.
sevdasıyam Yazılıbdı hər şəqə Rəvandı Mürtəza Əli Şərəfi azan sənin Gözəl adındı ya Əli Məhri ömrü ya Əli Şəhiba vəfa Əli Ürəyim səfa tapar Çağıram da ya Əli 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 Mola Əli Əli Mola Əli Əli Mola Əli Əli Mola Əli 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 Mola Əli Əli Mola Əli Əli Mola Əli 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 Mola Əli Əli Mola Əli Əli Mola Əli Bax, gedin çıxın fələylərəm, gedin kəzin məmalikin, görün ki, hansı millətin Əli kimi ağası var. Cənab-ı Məryəm istədi, doğa Məsihi beytidən, nida yetişdi zabikə, deyil yerib bəhası var. Əli anası istədi, əlini bəzi həmd edən, yarıldı Kəbənin evi, görübdü hər sədası, mələklər oldu qabilə, vücuda gəldi nuri hər, işıqlı bir cinarı tək, təcəlləyi ziyası var. Əli Əli Mola, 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 Əli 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 Mola, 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 Əli Əli Mola. Əli Əli, Əli Əli, Əli Əli, Əli Var dildə bu la ilahə illəllahim Var qəlbdə Muhammedən Resulullahim Məhşərdə mənim dadimə yetməz billah Lütf eyləməsə Əli Vəliyullahim Bayramız mübarək olsun Ay əllər uzaq qurban istədiyim feyzi aldım Başsa dönərəm Əziz olasın Maşallah, maşallah Azərbaycan ilahi nəğmələr qrupudur bugün. Sizi bu gözəl ilahilərlə feyziyab eləyən Allah Taala Azərbaycanımızı uca eləsin, xalqımızı əziz eləsin. Bu bayramı umum dünya müsəlmanlarına mübarək eləsin inşallah. Allah sizi var elə, təşəkkür elə. O feyz ki var, bax onu adam alanda adamın ürəyi rahat olur ki, həm Eşidənlər oxuyanlardan və həm də oxuyanlar eşidənlərdən Allah sizi var eləsin, hamıza qurban olun. İnşallah bu soyuq havada oturmuşsunuz. Valla, mən təşəkkür eləmək, yəni mənim borcumdur. Təşəkkür, çünki məclisi idarə eləyən bir insan kimi. Amma o əsl ki, mükafat var, onu Allah verəcək. Peyğəmbərinə görə, İmam Sadıq Ağaya görə nələr verəcək, nələr verəcək inşallah. Sənin saniyən keçdiyizə saniyəvə nələr verəcək onu Allah bilir. İnan, inan, inan əziz qardaşlarım. Öz dəyərini bilginə sən buradan çıxanda elə ətirlənəcəksən ki, əgər o ətri duya bilsəydik, onda biz bəsirəti açıq olan bir adam olardıq. Duya bilmirik də. Çıxırıq buradan elə bilirik ki, elə, elə necə vardı elə amma elə dör, başıma dönüm sənin. Əgər gözümüzdə pərdə olmasaydı, qulağımızda pərdə olmasaydı, Allah bəsirəti açsaydı, kəramət əhli, kəramət əhlləri olub da. Bax, biz görərdik, o ətri hiss eləyərdik. Necə ki, hədislərdə də bu var ki, əhli beyt adına qurulan məclisə Allahın mələkləri tökülürlər. Mələklər gəlirlər, nə qədər orada oturub iştirak eləyirlər. Məclis dağılır, mələklər də gedirlər də. Gedirlər, hardan gəlmişdilər ora. İndi oradan keçəndə ya ora çatanda bilmirəm. Digər mələklər bunları görür, baxır, baxır, deyir, bəh, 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 sizdən nə qəşən incəlir, siz harada belə ətirlənmişsiniz, bu qəşən ətirlər hardandır sizdə? Bunlar qayıdıb deyərlər ki, biz Əhl-i Beyt məclisindən gəlirik. Orada möminlər oturmuşdular, soyuq hava idi, axşama da qar demişdilər, şaxta demişdilər, amma onların vecinə deyirdi ki,
Onlar peyğəmbərin eşqində bir diz qard olsa onlar qarın üstündə oturacaqlar. Qarın üstündə ya Rasulullah deyəcəklər. Əli Mola deyəcəklər. Onlar aşiqdilər. Onların ürəyi Muhammed, Muhammed, Ali, Ali deyə deyə döyünür. Bu qəlblər o cür atır gündə. Onlar üçün fərqi yoxdur ki, biz oradan gəlirik. Biz oradan gəlirik. İndi o mələklər deyər, ya sizin o ətrüzə qurban, o hardaydı ki, Bakının kəndində Fatmayda idi, məscidin yanındaydı, Allah evinin yanında. Elə qəşəm bir məclis idi ki, məddahlar, alimlər, şairlər, orada möminlər xidmət edirdilər. Fatmayda məscidin yanında, getdik biz ora. Gəldilər, palatka sökülüb. Qar yağıb, hamı gedib evinə, səhər sür namazına az qalır. Bunlar neyniyərlər? Aşiqlərin oturduğu yeri öpüb ziyarət eləyərlər. Möminlərin oturduğu yeri öpüb ziyarət eləyərlər. Begu Əli, ki bu səd mələk dəhanı tura, mələk dəhanı tubusəd, fələk zəbanı tura, məkan becir, Bekunci, begu Əliyü binaz, ki Cəbrəil ziyarət konəd məkanı tura. Otur bir yerdə, Əli, Əli deynə, qoy Cənab-ı Cəbrəil sənin oturduğun yeri öpüb ziyarət eləsin. Mənəm ki, canı dildən eydəriyəm. Ustad Xətainin divanındadır bu söz, özü yazıb. Mənə sultan deməyin, mənə kral deməyin, padişah deməyin. Hə? Mənəm ki, canı dildən heydəriyəm, Həbibi Zülcəlalın çakəriyəm. Bilirsiniz mən kiməm? Qulam-ı xanıdanı Əhmədəm mən, Əlinin qəmbərinin qəmbəri də. Qəmbərinin qəmbəri. Qurban olum sizə, Allah əziz eləsin sizi. Allah köməyiniz olsun. Aqsaqqalımız buradadır, tərlan. Mən aqsaqqalımızı bir dənə dəvət eləyim. O bir dənə bayram təbriki desin. Kənd aqsaqqalları adından, hörmətli Hacı Əli Ağa. Hacı Ağam, buyurun. Hacını bir salavatlarla dəvət eləyək. Allahumma salli ala Muhammed və ali. Hacı qonaqları təbrik eləsin. Hacı bayramımız mübarək olsun, inşallah. Ya Əli Mədəd. Düşmənlərinə lənət. Elhamdülillah Rabbil Alemin. Elhamdülillah Rabbil Alemin. Vessalatu vesselamu ala seyyidina nebiyyina Muhammedin ve ali sahbihi ecmain. Ali Muhammed. Allahumme Rabbena ya Rabbena teqabbel minna innaka samiul alim. Ve tub aleyna ya Mevlana innaka tavvabur rahim. Bismillahirrahmanirrahim. Wal asr innal insana lafi khusr innal ladzina amanu wa amilus salihati tawassab bil haqq tawassab bis sabr. Aziz möhtəram iman sahibləri, əhli iman, Allahın salamı, lütfi, kərəmi, bərəkəti hər bir üzün üzərində olsun. Aziz möhtəram iman əhli, aləmlərə Rəhmət göndərilmiş bir peyğəmbərin ümməti olaraq Allahın salamı, lütfi, kərəmi, bərəkəti hər bir üzün üzərində olsun. Ey əziz iman əhli, kainatın fəxri olan Peyğəmbər Rəsul Əkrəm sallallahu aleyhi və səlləmin ümməti olan əhli iman, Allahın salamı, lütfi, kərəmi hər bir üzün üzərində olsun. Qardaşlar, maşallah, Allah razı olsun. Çox gözəl məclis apardılar. Allah razı olsun. Biz də bu Mövlüd bayramının, Mövlüd bayramı o deməkdir ki, qeyd elədiyimiz kimi Allah Rəsulunun fəxri kainatı, Allah-u Teala sonuncu Peyğəmbər, Əhməd, Allahumma salli ala Muhammed ve ali Muhammed. Ahmed Muhammed. Elhamdülillah Rabbil alemin. Elhamd. Hamd var. Her bir ismin öz mənası var. Elhamdülillah Rabbil alemin. Hamd olsun alemleri yaradana.
Əhməd və Muhammed həmən kötüydən götürülüb, həmən mənbəydəndir, insanlar içində ən çox övülən şəxs. İnsanlar içində ən çox övülən şəxs. Ona görə Mübarək Teala hər şeyi əzəldən olduğu kimi yaradıb, bilib. Şükürlər olsun aləmlərin Rəbbinə ki, biz müsəlman olaq. Ən əvvəl bizi bu dünyaya gətirdiyi üçün, yaratdığı üçün şükürlər olsun bizim yaradanımıza. Və müsəlman olaraq bu dünyaya gəldiyimiz üçün şükürlər olsun Rəbbimizə. Mübarək ayinlərdə var. Nədənsə insanlar çox az şükür edir. Nədənsə insanlar çox az şükür edir. Az şükür etməyin də səbəbləri var. Əksəriyyəti ağıl etməz, təzəkkür etməz. Əksəriyyəti şükür etməz. Nədəndir? Əksəriyyəti şükür etməz. Gərək ağıl edəsən ki, sonra şükür edəsən. Ağıl olmayan yerdə əlbəttə ki, şükür olmaz. Neysə, Hacı Talih qardaşımız da Allah razı olsun. Gözəl xütbə elədi. Allah razı olsun. Vaxtı uzalmaq istəməzdik. Dünyada ən çox ağırlıq çəkən insanlar olub, o da peyğəmbərlər. O cümlədən Allah Rəsulü. O ağırlıq, o əziyyət, o əzab fəxri kainatdan yan keçmədi. Bunun da bir çox səbəbləri var. Bunda səbəblər həmən o ağıl etməməkdən ötürü idi. Səbəblərin ortaya çıxması. İnsanlar ağıl etmiş olsaydı, o cür pak, mübarək insanın çevresində neynəyərdilər? Təvaf edərdilər. Təvaf edərdilər. Elə ağıl etməmək, həm də dünya malına, ən çox dünya malına neynədilər? Tamah saldılar, bəli. Əsas ortada budur. Dünya malına, bütün bu dünyada dava, dalaş, sərvət sahibi toplamaq, bunlar hamısı dünya sevgisidir. Ahirət sevgisi olsa, insan neyləməz. İslam elə bizə ahirət sevgisini gəlir. Xoş olsun o kimsələrin halına ki, ahirət sevgisini. Əgər Allahı sevirsinizsə, mənim ardımca gəlin deyən biz həmən o Peyğəmbərin ümmətiyik. Əgər Allahı sevirsinizsə, mənim ardımca gəlin. Əziz qardaşlar, mən kənd ağsaqqalları adından, hacılarımız adından, Kərbəlailər, Məşədilər, hər birinin adından sizlərə təşəkkür bildiririk. Allah razı olsun. Qədəmləriniz mübarək olsun. Xoş gəlib səfa getirmişsiniz. Əlbəttə ki, Allah-u Teala hər birimiz üçün bizlərə nə hansı neyməti bəxş eləyib, orada bir həz qoyub. Hansı neymətləri bəxş eləyib, orada həz qoyub. Bugünün də öz həzzi var, nətər Talə qardaşımız buyurdu, bugünün də öz həzzi var, nətər özü ixlaslı, şövqlə, bəli, Allah razı olsun, Allah Taala sizi, bu imanınızı sona qədər çatdırmasını uca Rəbbimizdən nəzir niyaz diləyirik. Hər bizə can sağlığı və bu dava dalaşdı dünyada cənnətə nail olmasını arzulayırıq. Əssalamu aleykum və rəhmətullahi bərəkat. Allah razı olsun. Və sonda da hər birimizə mübarək surədə buyurduğu kimi gözəl iman, əməli salihlik, haqqı tövsiyə və səbri tövsiyə edirik. Qardaşlarımızə Allah can sağ versin. Və bu cavanlarımız da ki, bu işi təşkil ediblər, Allah onlardan da razı olsun. Daimi bir olub, daimi birgə fəaliyyət göstərib, insan bir olsa hər şeyə nail olar. Allah razı olsun o, bu işi təşkil edənlərdən də və sizlərdən də. Əssalamu aleykum və rəhmətullahi bərəkat. Və aleykum salam, Hacı və rəhmətullah. Allah köməyiniz olsun. Hacı Əli ağaya və bu kəndin möhtərəm ağsaqqallarına biz də təşəkkür edirik. Allah onlara kömək olsun, Allah razı olsun.
Qonaqlarımız var məclisdə. Əhl-i-beyt şairi, əziz qardaşımız Mehrəli Asim inşallah gözəl şeirləri ilə bəli məclisə rəng qatacaq və Sumqayıtdan Vüqar qardaşım da gözəl səsi ilə feyz verər. Peyğəmbərimizdən bir şey oxuyar Mehrəli Asimdən sonra. Ağa qardaşım da gözəl səsi ilə, çünki elə məclis sahiblərindəndilər. Yalla qardaş, bayramımız mübarək olsun. Feyz verəcəklər gözəl səsləri ilə, yenə biz də xidmət üzdə olacağıq Allahın köməkliyinə. Salavat Muhammed Ali Muhammed. Allahümme. Yalla. Bismillahirrahmanirrahim. Əzizlər, hamınızı xoş gördüm. Bilmirəm, səsim o tərəfə necə axıra çatır. Hamınızı xoş gördüm. Gözəl mövludunuzu təbrik edirəm. Allah bu icmanı bura yığan qardaşlara bu gözəl cavanları tərbiyə eləyən ruhanilərə bu günün bərəkətindən nazil eləsin inşallah. Day Peyğəmbərin mövludunu Peyğəmbər balası idarə eləyər. Allah bu Seyyid Taliyə qardaşımızdan də razıdır inşallah ki, belə gözəl tədbirləri idarə eləyir. Əzizlər, bayaq mələklərin dilindən bir dənə söhbət danışırdı. Mən elə bildim, elə doğrudan mələklər danışır. Və elə doğrudan mələklər danışır. Doğrudan mələklər danışırlar. Doğrudan mələklər sən gəzən yerləri qanadları ilə dodaqları ilə öpürlər. Doğrudan. Bunları imam deyib. Və qoy bir dənə bunu deyim, sonra şeirimi oxuyayım. Mərazi Şiyənin böyüklərindən Ağa Sistaninin risaləsində özüm oxumuşam. Biri sual eləyir ona. Deyir, ağa, bəzi rövzəxanlar, məsələn, Seyyid Taliyədə bu şey çoxdur. Çox deyir o şey, bu şey. Deyir, bəzi rövzəxanlar rozə deyəndə, mərsiyə deyəndə deyirlər ki, filan imam burada da ay cəmat. Ya İmam-ı Zaman məclisdə də ay cəmat. Ya Həzrəti Zəhra burada da ay cəmat. Belə şey demək olar ya yox. Ağa deyir ki, 14 məsumdan bu məsələ uzaq döyür. Qardaşlar, həqiqətən burada olurlar. Hə, ay Şiə. Da bu gün vəhdət həftəsidir. Şiə deyəndə yəni müsəlman. Ay Şiə, dilində biləsən ki, nə səfa var, nur vardı üzündə, diri qəlbündə ziya var, sən əşrəf məxluqsan, əhdündə zəka var, dərgah-i məhəbbət qulusan, səndə vəfa var, aç əlvi ki, səndə qəbul olmalı dua var, əvvəlcə də Peyğəmbəri vala sələvati. Bu şeir uzundur, bunun hamısını oxumayacağım, 14 bənddir. 5-ini oxuyaram. 5-ə qədər oxuyum, elə bu cür nə deyərsən? O sələvat ki, dedin, gözlər... Gözlər bu salamdan sonra bir ağrılı niskil, ki bağı rəsul eyliyib o meyvəni hasil, o şəmsi şəfaətdir və həm ər